Verdiyimiz apellyasiya şikayətində bu gün Sumqayıt Apellyasiya Məhkəməsinin hakimi Məhəmməd Əlirzayevin sədrliyi ilə baxıldı. Əfqan Sadıqov barəsində qaldırdığımız həbs qətimkan tədbirinin istənilən əvəz olunması barədə vəsadətimiz təmin olunmadı. O cümlədən biz vəsadət qaldırmışdıq ki, Zakir Fərəzov şahid qismində dindirilsin. Həmin vəsadət də təmin olunmadı və məhkəmə prosesi yanvar ayının 21-i saat 12-ə təyin olundu. Özü iştirak etdi mi prosesdə? Özü iştirak etmədi. Səhhətinlə bağlı iştirak etmədi, həm də müalicə müəssisəsindən internet əlaqəsi yaratmaq mümkün olmadı. Torpaq aldı, fəxr edirlər. Belə oldu, prezident belə aldı. Mənim oğlum kimi, oğlum söldü olsa, oğlum gedərdi, orada şəhid olardı. Orada şəhid olsaydı, yaxşı idi. Bu bilə şərəfsizlər niyə o şəhid deyil? Nə istəyirlər oğlum? Oğlum nə edir? Bu hökumətin, varın dövlətin satır, yer altına, beynəlxalqlara bax, gedib xaricilərdə ev alırlar, villalar alırlar, arvadları şuba giyir, oğlanları, qızları yerlər. Bir qrup millətin əldədir bazar. Azərbaycanda hakimiyyət yoxdur. Hakimiyyət olsa belə olmaz. Buyur, deyir, mən hara gedim, hara gedim şikayət edeyim mən bu dərdimi? Oğlum nə edir? Xalqın günahsız, yazıq, fağır millətin şikayətini çatdırır. Baxma, hara gedir şikayətimə baxmırlar. Hara gedirlər şikayətimə baxmırlar. Gecə gündüz hələ kəmzən gedirlər. Mən nə edim deyim ama, jurnalist də. Oğlum nə yiyib? Nə yiyib yetdi iş verirlər ona? Nə yiyib oğlum? Haranı çapın? Büzdəni, bəlkə büzdəni yiyib, büzdə zibil poxu yiyib bəlkə. Xaricədə ev alıb, zibliyi, xaricdə ev alıb, altında xarici maşınlar var. Ondan sonra anası xanım kimi yaşayır, anası 130 man sosial pensiya alır. O dedi, mən özümə işləmirəm. Niyə eləyib, bax, bu Sumqayıtın icra hakimiyyəti niyə şəriyib tuturub, onun saxtalığın üzə çıxardıb ona görə? O da sifarişlə. O da sifarişlə, kimlərin göstərişi ilə. Əfqan Axıncəv nə vaxt danışmalı, siz nə deyib öncə sizə? Əfqanın danışmalı halı yoxdur. Əfqan nə deyir mənə? Əfqan deyir mənə, mənim heç günahım yoxdur. Mənə yazıb, mənə gəlib yalvarırlar, yaxar, şikayətlərinə baxmırlar, hansı qapıya gedirlər, məmurların qapısına icra edir, baxmırlar şikayətinə. Mənə yalvarırlar, sən get qoy, yazmışsa eşitsinlər də, mən də o xalqın, belə fağır xalqın, yazı xalqların, kasıbların dediyi yazıb atmışam, mənə deyilər, sən niyə yazıb atırsan? Biz tərifləyirik ki, Azərbaycanda demokratiya var, Azərbaycanda kasıb yoxdur, hamısı süt gölündə gəzir, amma süt gölündə üzən özləridir. Oğlanları vəzifədə, yezələri vəzifədə, qardaşları, qohma əqrəbəsi vəzifədə. Amma Qarabağ torpağında ölənlər, yazıq millətin balaları, iqitlər, qoçaqlar. Onda evin qətdən öldürürlər də onlardan. Neçə yerin bir söz var, kiçik insanlar böyüdür. Belə şey olar, belə haqsızlar. Hara gedim mən? Gedim İlhamın yanına. Deyim, ay İlham, ay prezident, sənin niyə xəbərin yoxdur bunlardan? Oğlum can işlədi, iki ay danışlıq eləyir. Haqsızlığa dözə bilmir. Əfqanın bir dənə günahı var ki, bizim prezidentimiz antisəndə Quran-ı Kərimə əlin qoyur. O Quran-ı Kərimin içində yazılanlar əfqan edib, məzlumlara kömək edib, zalimlara qarşı çıxıb. Bu günahı bir təbudur. Mən elə bilirdim ki, ədalətli məhkəmə olacaq və orada ən böyük adamlar ki var, bunu sifariş verənlər. Dedim, bəlkə onlar böyük insanlardır, bu həyat döyüşünün cəngavərləridir. Onlarda cəngavərlərə məxsus ədalət hissi də olar. Deyərlər ki, yox, bu belə olmaz, Əfqan azadlığa çıxsın. Mən Azərbaycanda ədalətin olduğunu bugün gördüm. Hə, bunu çox uşaq vaxtından bilirəm. Amma bugün hər bir də şahid olur. Azərbaycanda demokratiya yoxdur. Başlı başlalıqdır. Hakimiyyət yoxdur. Əfqan ki, oğlanları zaman zaman təmizləyirlər. Hər rayonun icra hakimiyyəti prezident kimi alır. Mərd oğlanları təmizləyirlər. Belə şey olar, bir qrup adamın əlindədir. Niyə bu iqid oğlanlar? Azərbaycanın qeyrətli oğlanları. Əfqan ki, oğlanlar Qarabağda şəhid oldu. Tankın üstünə əli yalın gedənlər. Heç olmasa utanın da. Mən həqiqətən o iqidlərdə gəlinlər dul qaldı. Balaca uşaqlar atasız qaldı. Kim aldı onu? Nazirlərin oğlanları aldı, icra hakimiyyətinin oğlanları aldı. Kim aldı? Bax, bu insanlar, bu uşaqların gələcəyi... Hara gedim, bax, hara gedim. Gedim İlham Əliyevin qəbuluna, bıraxacaqlar. Ay İlham Əliyev, deyirsən belə, belə, belə. Sənin birləşdi də, millət səndən birləşdi. İqidlər səndən qeyrət olanlar birləşdi. Və yaxşı, sən nə elədin? Və mənim oğlum da oğlanların biridir, hə? Vətənə ürəyə yanır, Azərbaycan torpağına, vətənə canın qurban verir, iki ayda arzdır, ölür oğlum, ölür. Üzr istəyirəm, bir söz də demək istəyirəm.
Əslində Əfqan kimi oğlanlar İlham Əliyev cənabların arxasında gedən oğlanlardır. Niyə? Niyə? Niyə görə? O deyir ki, rüşvət olmasın, bu olmasın, o olmasın. Əfqan da ona görə mübarizə aparır. Yalanlar xaricə panelər yazırlar. Bütçənin pulun yemi başqa şeylər. Stolları qoruyurlar, yazırlar. Siz yaxşı dolanırsınız. Yaman gün deyib, bax da Əfqan anasının üstünə başlar. Gör nə gün deyib, dişlərim yox aslında. Korrupsiya olmasın, böyle olmasın, mənə kömək edin. Əfqan salgıda... Yaşadığım mübarizə, stres, yaşadığım hər kəs ictimaiyyətin önündə olur və görmüşsünüz. Bugünlərim Sumqayıt Apellyasiya Məhkəməsi ədalətsiz qərar çıxararaq bir daha göstərdi ki, hakim ədalətə deyil, sifarişə qərar verdi. Hakim Zakir Fərəcovun, Zakir Fərəcovun yuxarının sifarişini icra edərək Əfqanı ölümə təhrik elədilər. 52 gündür və adam hər an həyatını itirə bilər. Amma buna baxmayaraq, məhkəmə hakimi ədalətli qərar çıxartmadı, sifarişli qərar çıxartdı və sifarişli hökum oxuyaraq Əfqanı ölümə təhrik elədilər. Və bunun birbaşa, mən düşünürəm ki, bunun birbaşa təqsitkarı İlham Əliyevdir. Çünki İlham Əliyev, mən müraciət elədim, siz ölkə rəhbərisiniz, siz göstəriş verməlisiniz və Əfqan azadlığa çıxmalıdır. Bu qanunsuzluğu aradan götürmək lazım idi. Amma çox təəssüf ki, yenidirəm, məhkəmə hakimi sifarişə qərar verdi. 52-ci gündə Əfqan Sadıqov acılıq edir. Son vəziyyəti nədir? Vəziyyəti çox ağırdır. Ağır, adam hər an həyatını itirə bilər. Mən məktubla müraciət eləmişəm, video müraciət eləmişəm, etiraz eləmişəm, aksiya eləmişəm. Mən hər şeyə əl attım ki, mən səsimi çatdırım. Amma mən səsimi çatdırdım. Onlar da çox gözəl eşitdilər. Sadəcə onlar Əfqan Sadıqovu öldürmək istəyirlər. Yəni bu belədir. Və Əfqan Sadıqov ölərsə, İlham Əliyev şəxsən siz cavab verəcəksiniz. Çünki İlham Əliyev sifarişi Zakir Fərəcov yəqin ki, sifarişi sizdən alıbdır. Adam ölür deyirəm. Nəyə görə bu ədalətsizlik davam edir? Nəyə görə məhkəmə hakimi sifarişi hökm çıxardı? Bir məhkəmənin hakimi necə sifariş eşidə bilər? Bəli, Azərbaycanda belədir. Məhkəmə hakimləri sifariş eşidir. İcra başçıları sifariş eşidir. Bunlar insan qatilidirlər. Ölkə rəhbəri baxmalıdır. Ölkə rəhbəri mənim bu müraciətlərimə, mənim bu etirazlarıma adekvat olaraq reaksiya verməlidir. Adam ölür deyirəm, bunlar kefdədirlər. Belə şey olur, hara gidək, hansı ölkəyə, hansı ölkənin başçısına mən müraciət edeyim? Ya bu ölkənin prezidenti İlham Əliyev olmasa, başqası olsa ona müraciət edəcəkdim. İşləmirsə, olmursa istifa versin, getsin, xalqı millət sevən bir prezident gəlsin, dərdimizi deyək. Belə olmaz axı, günahsız insan həyatını itirə bilər.